Deyir ki, Xızırın duasını bacarsanız ömrünüzdə bir dəfə oxuyun. Belə deyir, bacarsanız həftədə bir dəfə. Bacarmasaz ayda bir dəfə. Bacarmasaz ildə bir dəfə, bacarmasaz heç olmasa ömürdə bir dəfə. Xızır duasını oxuyun, Həzrəti Xızırın duasını. Camaat qulaq asdı, xütbə qurtardı, tutula getdilər. Bir nəfər maraqlanmır ki, ay bala bu Xızırın duası nədə ya Əmir əl-Möminin bu qədər deyirsin, heç olmasa bunu bir dəfə ömürdə oxuyun ya həftədə oxuyun. Bir nəfər çıxdı Kumeyl adında. Gəldi dedi ki, ya Əmir əl-Möminin o duanı istəyirəm mənə öyrədəsiz. Öyrədərsiz? Dedi ki, əlbəttə öyrədərəm. Əlbəttə öyrədərəm. Mən adam axtarıram, nəsə öyrədim, adamlar soruşmur məndən. Öyrənmək istəmir. Mən elə adam axtarıram, göydən düşdü ki, bir adam bir şey soruşsun, nəsə öyrədək ona. Gəl gedək sənə duanı öyrədim. Duanın adı indi oldu Kumeyl duası. Əsli Xızır əleyhissalamın duasıdır. Əli əleyhissalam nəql eləyib, Kumeyl yazıb, oxuyub, adı gəlib indi hər yanda Kumeyl duası oxunur. Kumeyl özündən çıxartmayıb o duanı. Kumeyl nəql eləyib də o duanı Əli əleyhissalamdan. Ona görə onun adı ilə indi məşhurdur Kumeyl duası. Ondan sonra gözəl bir söz buyurdu Əli əleyhissalam. Dedi ki, Kumeyl sən bizlə çox oturub durursan. Çox get gəl eləyirsən bizim qapımıza və bizə vacib olur ki, sənə öyrədək. Deməli, Əhl-i Beytin qapısına çox gedəndə onlar da adama mərifət verir. Bizə vacib olur ki, sən bizim qapımıza çox gəlib gedirsən deyə biz sənə öyrədək.